Мы попали, ё-моё. Ракета, ракета, блин, там дом обрушил. İşğalçı Rus ordusunun Ukraynanın Kharkov vilayətinə atdığı raket havada partlayaraq Belqorod şəhərinə düşüb. Bu barədə Ukrayna Telegram kanalları məlumat yayıb. Raketin qalıqlarının çox mərtəbəli yaşayış binasına düşdüyü və dağıntılara səbəb olduğu bildirilir. Qeyd edək ki, Belqorod vilayəti Ukraynanın Lugansk, Kharkov və Suma vilayətləri ilə sərhəddə yerləşir.